Şuşa. Biz o hakimiyyətin binasından durmuşam. Çəkirəm Şuşamızın. Binasının üstünə durub Şuşanı çəkirəm. Gözəl Şuşa. Azərbaycan ordusu Azərbaycanın ürəyi olan Şuşanı azad etdikdən bir müddət sonra Şuşada olacaq icra hakimiyyətinin binasından video görüntülər paylaşıblar. Eləcə də Şuşadakı Gövhər Ağa məscidindən illər sonra ilk azan oxunub. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Eşhedü en la ilahe illallah! Eşhedü en la ilahe illallah! Eşhedü enne Muhammed! Şuşa, icra hakimiyyətin binasından durmuşam, çəkirəm Şuşamızın, binasının üstünə durub Şuşanı çəkirəm. Gözəl Şuşa, Şuşalıdan azad etdik, şükür, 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 Allahu Ekber, şükür, şükür bu günümüzə, şükür ilahi, ilahi, şükür, şükür bu günümüzə.